Cəlləbatda döyüşsə, Cəlləbatda yəni bəli. Adam bura bax, öz torpağınız var, tapdalanmaz qardaş. Mən nə tapdalıyam? Yox, siz deyirsən ki, mən kimdənsə pul almışam. 500 manatı mən pul vermişəm. Uşaqlar yığılışda 500 manat mən pul verəcəm, cıngırdı. Heyvanına satıb vermişəm. O da dedi Rəşad müəllimə. Çəkiş aparan oğlanı satıb. Xahiş edirəm, mənə dəymiş canı ödənsin. Kim o sözü deyib? Qardaş, hər kim deyib, mən demişəm. Mənim ərzəm qalır da. 3 dənə ərzəm var polisdə. İndi gedəcəm onunla bağlı. Get, araşdırma getsin. Get, araşdırma mən apazdırmışam. Getdinə səni də gedəcək çağırarlar yəqin ki. Hə. Dedim qardaş, TikTokda Cəlləbat təhqir edir. Belə bir sözlər. Təhqir edirəm. Sən Foxu bu təhqir edirsən də. Nə təhqir edirəm? Olsan canlı yanda Cəlləbat təhqir edirsən sən. Olmaz. Nə təhqir edirəm? Qalib adını çəksən, Qalib müəllim. Qalib müəllimin adını çəkmək təhqirdir. Qardaş Cəlləbatlı deyil, öz balamız deyil, başqası deyil. Bəli, mən də Cəlləbatlıyam. Qanun pozuntu vardırsa, mən onu göstərirəm. Mən təhqir eləməyə qadır. Qalib müəllim nə pozuntuya yol verir, hansı pozuntuya? Kərəm müəllim hansı şeyə yol verir ki? Kərəm müəllim hansı yol verir? Bu qanunsuzluqlar vardırsa... Harada vardır, nə? Qardaş, yaxşı. Sən bunu deyirsən... Cəlləbatlı icra başçısı baxmır. İcra başçısı nəyə baxmır? Cəlləbatlı icra başçısı nəyə baxmır? Nəyə baxmır cəlləbatlı? Yaxşı, mən başa düşdüm. Şikayətin vardır. Şikayət eləmişəm, bəli. Mən indi gedirəm polis şöbəsinə, o məsələni araşdırsınlar. Hı. Yəni ki, orada adın, soyadın hamısı vardır. Düzdür. Bəli, var. Şu, araşdırsınlar, problem yoxdur. Mənim pulumu nə vaxt verəcəksən? Mənə pul sən veribsə... Sən nə çatdırır, Rəşad, mən bilmirəm. Mən özüm apreldə 3 dənə iştirak eləmişəm. Bu 45 gün müharibədə iştirak eləmişəm. Allah. Heç oğlanda nəsli oğlanı deyirəm. Bəli, bəli. Bilirsən, can qoymuşam. Bəli. 3 övladım var mənim. Allah saxlasın. Kümədə yaşayıram. Heç oğlan deyənməz ki, Cavidin də kim, hansı oğlana nəsə deyib. Zəhmətimlə, hədərimlə, bura bax, bu gəl. Və mən də səndən soruşuram, kimə o pulu verirdin? Baş pozuntusu gedir, bilirəm mən də, başım yoxdur mənim, konkret yoxdur. Başa düşürəm, qardaş, bəs kimə sən pul veribsən? Sənə verilib pul. Konkret sənə verilib. Söylə durub danışır, cəmaat da qulaq asır. Mənə pul veribsən? Bəli, sənə verilib pul. Lap gözəl. Pul sənə verilib. Nə qarsan, elə mənə pul ver. Nə vaxta veribsən? Cəlləbatın haqqında öz az yaz yenə. Xahiş edirəm sən artıq dərəcədə. Başa oturursan canlı yayında Cəlləbatın haqqında az danış. Olmaz. Cəlləbat balası sən özün fikirləri qoyursan bura hamısı göt ayağa. Olmaz ya belə bir şey qardaşım. Mən